Azərbaycanda mən neçə illərdir bunu yazıram. Azərbaycanda cəzasızlıq mühiti hökm fərmadır. Mən qələm yiyəsiyəm, mən fasiləsiz işləyirəm, çap oluram. Özü mən başqaları kimi ümumi sözlə danışıram. Mən barmaq göstərib deyirəm, bu filan kəs canidir. Hələ indiyə qədər mənim bir dənə tənqid yazma reaksiya olmayıb. Heç fikir də verməyib, mənə də qoymurlar. Nə qədər deyilib, Ziya Məmmədovdan sonra Kəmaləddin Heydərova qədər. Bu milyardları başa gələn nəhəng saraylar tikilir. Bir nəfər adam maraqlanır ki, bunları hansı pulla tikirlər bunlar, maraqlanır, heç kim də maraqlanır, maraqlamağı istəmir. 12 il ərzində mən çox uzağa getirdim, yaşadığım Xətai rayonunda baş verən dəhşətlər haqqında mən danışdım. Bir dənə gətirib Ramiz Mehdimin komandasına Razi Məmmədovla birisini qoydular, o heç nə vecinə də almadı. 10 minlərlə ağac kəsildi. 100 dəfələrlə yazdım ki, bu məmurlar zəlzələyə evlərin davamlılığını məhv ediblər, sıfıra indiriblər. Gedin Əhmədliyə. Adicə kibrit qutusu kimi bütün evlər titriyir, bütün alt mərtəbələr satılır. Bu barədə mən annem hansı məmura mən inanım ki, dəfələrlə mən bunu yazmışam, ünvan göstərmişəm, tahsilkarları göstərmişəm, heç kimi heç nə vecinə olmayıb. Baxmırlar, oxumurlar, oxumaq da istəmərlər. Niyə də oxusunlar axı? Çünki baxan yoxdur, yenə deyirəm. Ramiz Mehdini işə qoyduğu banda məmləkətin altını üstünə çevirdi. Bir nəfər adam dilləndi. Bir dənə yalandan Yeni Müsavat qəzetində bir dənə lov xəbər çıxır. Həm filan kəs belə oldu. Sonra nə oldu? Həmin o adam özünün milyonlarını yığıb oturub villasında yeyir içib. Həmişə belə oldu. 30 ildən ancaq bunu görmüşəm. Məndən tünt yazan da adam olmayıb. Məndən də başı bəlalı ikinci adam olmayıb. Hamı ilə düşmən oldum, amma bunu daha dözmək mümkün deyil. Çünki bizim ömrümüzün sonudur. Məmləkət od içində yanan bir anda bu alçaqlar rüşvətdən də əl çəkmirlər. Zat Vahid Əhmədovadır kimdir? Çıxır ümumi sözlərlə nəzərə almalıdırlar. Bunu belə başlı-başlı qoymaq olmaz. Bunu açıqda ad də. Mən bunlara inanmıram. Bir də prezidentin başına heç kimə inanmıram. Çünki mənim savadımda mənə bəsdir. Savadımda, dünya görüşümdə mənə bəsdir. Mən gecə gündüz mütaliə deyəm. Mən yaxşı görürəm ki, Azərbaycan tələdədir. Çox dəhşətli bir tələdir. Bu tələnin başında Azərbaycanın halında legal milyarderləri vəzifə başında. Bu məmur təbəqəsi məhv edilməlidir, yox edilməlidir. Qolçumaqları bir sinif kimi ləğv eləyən kimi bunlar ləğv eləmək lazımdır. Onların nazı ilə oynayırlar. Bir-iki dənə lov xəbər çıxır Yeni Müsavat qəzetində. Biraz qorxu dağısında yazırlar, yenə gezib otururlar yerində. Tağı Əhmədov metropolitenin altını üstünə çevirdi. 1 milyon mən nə verim təhlükəsizlik nazirinə verib ki, oturdu yeri ki. Sonra bir də görürsün ki, elit konsertlərdə qabaq cəgədə oturub boğulanıb özü ki. Dəfələrlə demişəm, Ramiz Mehdiyə yerində otururlar, yəni başa düşmürlər ki, xalqı boğaza yığdılar. Təzə adamlar tapın birində, elə adamlar tapın verir, onu politan əxlaqı ilə, davranışı ilə, savadı ilə, təmənnasız xidməti ilə cəmaatın qabağını biz vaxt çıxsınlar. Güzaza verməyin. Azərbaycanın əlində bir dənə son şans qalıb, yəni bizi parçalayacaqlar, əgər biz biraz da səhrənkarlığa yol versək. Mən müxalifət görmürəm. Müxalifətin liderinin qarşısında bir dənə keşiş mason dünyası bir dənə tələb qoymuş vəzifə. Müsavat ideyalarının axırına çıxmaq. Bu xalqın çıxış yolu Məhəmməd Əmin Rəsulzadə yolu idi. O üç rəngli bayraqda təsbit olunmuş qanunlar idi. Müasirləşmək, türkləşmək, İslamlaşmaq. Bunlar hamısına tüpürdülər. Hamısına. Ümumi təmizləmək. Ümumi təmizləmə bilirsiniz nə deməkdir? Ümumi təmizləmə o adamlardır ki, məni başlayır. 30 il bunlar, 25 il bunlar, bütün əllərə, bütün cinayətlərə, bütün satqınlara bulaşmışdılar. İndi bunlar təzdən yenə çıxırlar üzə. Yenə də çıxırlar üzə. Reabilitasiya olunub elə bir. Mən qorxmadan, çəkinmədən deyirəm də. Niyə indiyə qədər Kəlbəcəri, Şuşanı, Zəngilanı, Cəbrayılı bagaja qoyan adamlar birisi tutulmayıb. Birisi tutulmayıb. Əksəriyyəti Milli Məclisdədir. Haqq söz deyənləri ya ləkələyirlər, ya qohum qardaşını işdən çıxardırlar, ya balaların özünə qarşı düşmən eləyirlər. Dəhşətli bir sprutdur bu. Bu sprut ölkənin bütün strukturlarını tutur. Mənim altımda villa var. Qohum qardaşımı təmin edib hər bir şey. Mən prezidentə qulluq edəcəm, xeyr. Mən ancaq o qüvvələrə qulluq edəcəm ki, mənim bu sərvətimi əlimdə saxlasın. Prezident isə mənə düşməndir. Çünki prezident açıqdan aşağı deyir ki, adam olur, kişi olun. Məmləkəti talamayın. İndi başa düşdüm, mən nə demək istəyirəm? Mənim prezidentim səslənib.
Bu başımdan cevap edeyim. O tədli tədbirlər görməlidir. Keçən səfər zaten Xari Bülbül, mən qəzetə yazmışam onu. Xari Bülbül festivalında oturur. Fərhad Bədəlbəyli. Mən qəzetə yazmışım, mənəvi haqqımız yox idi oturmağa oldu. Sən üzeyir və inirsin, axırına çıxan Fərhad Bədəlbəyli. Sən elə eləmirsən ki, məni baxdı kişinin heç nə ifa olunmur. Qələbə bayramında üvertüra səslənmədi. Həmin meydanda, o meydanda pis, yaxşı, milyonlarla insan o üvertüranın altında azadlıq diye haykırırdı. O səslənmədi. 6 kişinin 6 marşının üstüne mühür koyulup. Kalan eserlerde səslənmir, niye size ne pislik eləmiş onu. Ferhat Xəlil, 30 ildir sen rəssamlaysan sadece. 30 ildə bu ülkede millete kaldıran bir tane plakat yoktu, çəkilmədi. Batal janrında bir tane əsəri yoktu. Halbuki Vətən müharibəsi illərində, mənim yaşım çoxdur, İncəsənət tarixini ala bilirəm. Vətən müharibəsi illərində Azərbaycan rəssamları gece gündüz işləyirdiler, gece gündüz işləyirdiler. Sözlərini deyirlər, xalqı çatdırırlar, 100 minlərə yağı qaldırırlar, pay yokla dolanırlar. Canımız azar alır. Ne ihtiyarı var senin Xari Bülbül festivalında oturup el çalmamıza. Ben gazeteye yazmışım. Manevi hakkımız yoktu tanışmada. Var inanırım. Ben inanırım. Prezident real kömeği görmez. Yaltaqların değilsini yok.